Kızlar yeni aldığım tanalı demiştim sınayıp size diyeceğim. Yani ilk gün mən hiç sınamamıştım. İlk defa da sınayıram ve mən bunu okuyanda ne marağımı çekti. Göz altına vurmak olurmuş. Ona göre çok tanalı bilirsiniz ki göz altına vurmak olmaz. Mən çok sevdim, çok yumuşak. Eli biraz az vurmuşam da. Rengi de hoşuma geldi, yumuşaktı. Ve teksturu da geçekti. Çok yaxşı yayılır. Baxın, ilə tanallar istifadə etməyin, hansı ki sizin mimik qırışlarınızı dolur və çox çirkin bir görüntü verir. Çalışın təbii tanallar istifadə edin və hal-hazırda 12 gün qalıbdır ya da 11 gün qalıbdır. Siz bunu su qiymət endiriminə ala bilərsiniz. Mənə profildən daxil olun, şəkilimdən buradan WhatsApp-a yazın. Mən sizə göndərim, baxın, superdir. Çox bəyəndim bu tanalı. Yəni mən bunu ilk dəfədə sınayıram. Yəni 5 ildir mən bu şirkətdəyim və ilk dəfədə sınayıram. Möhtəşəm bir tanal. Sizə də tövsiyə edirəm. Göz altını da vura biləcəksiniz. Çox yumuşaqdır, yup yumuşaq, yup yumuşaq. Bayıldım.